Salam, hörmətli müəllimlər və tələbələr. Bugün 8 mart Beynəlxalq Qadınlar Günü münasibətilə tədbir keçirilir, onlayn tədbir. Kollecimizdə bütün kollecimizin xanım müəllim və tələbələrini bu bayram münasibətilə təbrik edirəm. İndi isə söz verilir Şah Murad Məmmədova. Kollecimizin tərbiyə işləri direktor müavininə öz təbrikini sizə çatdıracaq. Hörmətli müəllimlər, əziz tələbələr, ilk öncə icazə verin. Bu qocaman təhsil ocağının rəhbərliyi adından, o cümlədən kollecin direktoru Bəxtiyar müəllimin adından, kollektivimizin hər bir qadın üzvünü, bizim gənc fidan balalarımızı, qız tələbələrimizi bu müqəddəs qadın bayramı münasibəti ilə ürəkdən təbrik edirəm. Firavan həyat, can sağlığı arzulayıram. Bilirsiniz ki, 8 mart bütün dünyada qadınlar günü kimi qadın partiyası hüquqi cəhətdən əsaslandırılır. Aktarla dedi. Deməli 1857-ci ildə 8 martda Amerikanın böyük dövləti New York şəhərində James sektorunda çalışan yüzlərlə qadın aşağı maaşa, uzun çalışma saatlarına, pis iş şəraitinin olmasına, kişilərlə bərabər hüquqlu yəni davranmaq üçün miting, tətil elan edədilər. 1857-ci ildən, yəni 52 il sonra Danimarkanın Avropada paytaxtı, mərkəz şəhərli olan Kopenhagen şəhərində keçirilən Qadın İnternasionalının qurultayında hər il həmən günü Qadın Günü olaraq qeyd olunmasını qərarlaşdırdılar. Ta 1975-ci ildə Beynəlxalq Qadınlar İli olaraq, yəni tarixə keçdi. 1975-ci il Beynəlxalq Qadın İli olaraq tarixə keçdi. Yəni BMT 1975-ci ilin 8 martında ilk dəfə Qadınlar Günü olaraq bunu qeyd elədi. 2 il sonra 1977-ci ildə, indi onu tarixçilər yaxşı bilir, yəni BMT-nin ümumi qurultayında 8 mart qadın hüquqları və Beynəlxalq Süd Günü kimi qeyd olundu. Yəni qadın hüquqları və Beynəlxalq Süd Günü. 1909-cu ildən isə Avropada qadınlar fevralın son günlüyünü, yəni fevralın 28-dini son bazar gününü ilk dəfə Avropada Qadın günü olaraq keçirib. 1910-cu ildə Alman sosialist qadın Clara Zetkin, bilirsiniz ki, həmən o internasionalanın qurultayında qadın gününün qeyd olunmasını, yəni qadın günü keçirilməsi haqqında təkliflə çıxış edib, onun təklifi də qəbul olunub. Beynəlxalq Qadınlar Günü, bilirsiniz ki, Azərbaycana SSRİ-dən miras qalmış bir bayramdır. Yəni 8 mart Sovet İttifaqında qalma bir bayram olsa da, ancaq Azərbaycan üçün bunun əhəmiyyəti var idi, elə də MDB dövlətləri üçün. Çünki məhz həmin dövrdə qadınların kütləvi savadlanması, müxtəlif hüquqlara malik olması həqiqətən də o Sovet dönəmində olmuşdur. Və ona görə də o Sovet bayramları içərisindən ən müqəddəs elə qadın bayramıdır ki, hər bir MDB ölkələrində, o cümlədən də Azərbaycanda hər il 8 mart Qadınlar Bayramı kimi qeyd olunur. Yəni, bu müqəddəs bir bayramdır. Bundan sonra 1998-ci ildə Azərbaycanda qadın problemləri üzrə dövlət, bilirsiniz ki, komitəsi yaranıb, Ulu Öndər Heydər Əliyevin hələ dövründə hakimiyyətə ikinci qayıdışından sonra, yəni bu onun qadınlara verdiyi qiymət idi. Azərbaycan həm də Avropa Şurasında bilirik ki, qadınlarla bağlı bir oda təmsil olunur. Bundan başqa BMT-nin Qadın məsələləri üzrə komissiyasının tam hüquqlu üzvüdür Azərbaycan. Əlbəttə, Qadınlar Günü ilə başqa, bunu da deyək ki, ancaq dünyanın bir çox ölkələrində Analar Günü də var ki, məsələn, Avstriyada, Belçikada, Yaponiyada, Türkiyədə Analar Günü qeyd olunur. Hindistanda başqa bir dövrə, məsələn, təsadüf edilir. Analar Günü əsasən bu Avropada, Türkiyədə mayın 2-ci gününə həsr olunur. Ana demək olar ki, bizim həyatımızda qadınların mühüm rolu var. O cümlədən də Kəmalə xanım da buyurdu. Azərbaycanda müxtəlif dövlət orqanlarında,
ali hüquq orqanlarında, bizim milli məclisimizdə, zira başçılarında, yəni bütün hər bir yerdə gender bərabərlikdir. Bizim qadınlarımız təmsil olunur, ləyaqətlə, şərəflə, vətəninə, dövlətinə, millətinə sədaqətlə xidmət edirlər. Həməşə, ya istər onu öndərin dövründə olsun, Azərbaycan, müstəqil Azərbaycan dövlətinin banisi, ümumlidir Heydər Əliyevin vaxtı olsun. Hal-hazırki dövrdə, İlham Əliyevin dövründə də qadınlara xüsus önəm verilir. Kəmalə xanımı buyurdu kimi, birinci vitse prezident, Azərbaycanın birinci xanım, Mehriban xanım, bu sahədə özünüz görürsünüz ki, onun işləri, gördüyü işlər, istər mədəniyyətimiz sahəsində, istər incə sənət, istər dövlət, böyük işlər, quruculuq sahəsi olsun, məktəblərin, mədəniyyət ocaqlarının tikilməsində, əlbəttə ki, Mehriban xanımın da böyük rolu var. Bir şey deyim, hörmətli tələbələr, əziz müəllimlər, anam qadın müqəddəs bir varlıqdır. Buyururlar ki, bəs nədən olur ki, bir belə peyğəmbərimiz var neçə minə, biri qadın deyil və deyirlər ki, bütün peyğəmbərlərimiz, qadınlarımız, yəni peyğəmbərlər ana bətindən gəlib, qadın bətindən gəlib. Gör nə qədər dəyərlidir ki, yəni bütün peyğəmbərlərimiz də məhz ana bətindən gəlib. Ana o qədər dəyərlidir, ana o qədər müqəddəsdir. Hətta ciddi buyururlar ki, cənnət ananın ayağının altdadır, qadının ayağının altdadır. Gör anaya nə qədər önəm verilir, gör anaya nə qədər qiymət verilir. Həqiqətən də bugünün qızı, sabahın gəlini, qadını, ana. Ana müqəddəs varlıqdır. Anaya şiddət olmaz. Bütün dünyada bununla bağlı özünüz bilirsiniz ki, bu ayrıca aparılır ki, qadına qarşı, bəli, zərbincə məhluqa qarşı şiddət olmaz. Onlar daimi yüksək zirvədə olmalıdır. Ana müqəddəsdir, yüksək bir dağdır. İndi burada əlbəttə hər kəs sözünü deyəcək və sözümüz üçün bir daha mən bütün anaları, qadınları, qızları səmimi qəlbdən bu bayram münasibəti ilə təbrik edirəm. Can sağlığı arzulayıram və bu dövlətimizin, ölkəmizin çiçəklənməsi namında onların da, onlara da fəaliyyətində uğurlar arzulayıram. Və sözümün sonunda icazənizlə ana haqqında bir şeirimlə mən qadınlarımızı, analarımızı, qızlarımızı təbrik edim. Ana bir dağ enər deyil, onu duymaq nələr deyil, ona qıymaq hünər deyil, hünərini öymə dünya gəl anamın. Onla qoşa şənəmaxı, qıysan yanar sinəmaxı, ona qurban mənəmaxı, qapısını döymə dünya, gəl anama dəymə dünya. Anam getsə kör olaram, öz ömrümə gör olaram, dar köynəkdə qor olaram, düyün düşər düymə dünya, gəl anama dəymə dünya. Demə mənə canından qorxan, zalım bəydən, xandan qorxan, kişi deyil qandan qorxan, doğra məni qiymə dünya, gəl anama dəymə dünya, gəl analara dəymə dünya. Bir daha bayramınız mübarək olsun, sağ ol. Çox sağ olun, Murad müəllim. Bəli. Çıxış üçün söz verilir. Humanitar Fənn Birləşməsinin müəllimi Kəmalə müəllimə. Salam, əziz həmkarlarım, əziz tələbələr və sevimli həmcinslərim. Bugün biz 8 mart Beynəlxalq Qadınlar Bayramını qeyd etmək üçün bir aradayıq. Əslində bu hadisə tarixə 1857-ci ildə 8 mart tarixində Amerika Birləşmiş Ştatlarının New York şəhərindəki işçi xanımların öz pozulmuş hüquqlarının bərpası məqsədi ilə mücadilələrinin sonucu kimi daxil olmuşdur. Yəni bu xanımlar mövcud sistemə qarşı öz hüquqlarını bəyan etmək və pozulmuş hüquqlarını bərpa etmək üçün məhz bu tarixdə ilk dəfə mücadiləyə başlamışlar. Sonralar 1910-cu ildə Yahudi əsilli sosialist qadın olan Clara Setkin 8 mart gününü məhz təqvimdə xanımlara aid olan bir gün kimi qeyd etmək təşəbbüsü ilə çıxış etmiş və bir çox dünya dövlətlərində bu hadisə qəbul edilmişdir. Yəni onun təşəbbüsü
qəbul edilmişdir. Keçmiş post-sovet məkanında isə 1917-ci il 8 mart tarixindən bu hadisə xanımlara aid olan bir gün kimi təqvimə daxil edilmiş və qeyd edilməyə başlamışdır. Sonralar bu gün ənənə xarakteri daşımışdır, yəni Sovet Sosialist Respublikalar İttifaqının tərkibinə daxil olan, müstəqil tərkibinə daxil olan Azərbaycan Respublikasında da bu hadisə artıq ənənə xarakterini daşıyaraq və qeyd edilməyə başlamışdır. Bugün ölkəmizin həyatında baş verən çox hadisələr, məlum hadisələr bizi bir qədər bütün bayramlara və həyatımızda baş verən ictimai-siyasi hadisələrə bir qədər diqqətli olmaq və həssaslıq və məsuliyyətlə yanaşmağı tələb edir. Yəni, biz əslində öz konstitusiyamızla, yəni öz əsas qanunumuzla bütün dünyaya sülhsevər dövlət olduğumuzu bəyan etmişik və bütün münaqişələrin həll vasitəsi kimi müharibəni rədd edən dövlət olduğumuzu elan etmişik. Lakin buna baxmayaraq, bizim mənfur düşmənlərimizin apardıqları işğalçılıq siyasətinin nəticəsi kimi istər istəməz biz bu müharibəyə daxil olduq və tarixə 44 günlük müharibə adı altında daxil olan bir müharibəni yaşamalı olduq. Müharibə sözü özü dəhşətli bir sözdür və çox böyük fəsadlar, faciələr törədir. Deməli, Azərbaycan anası bu müharibədə göz yaşı tökmək məcburiyyətində qaldı. Biz oğullarımızı itirdik, qızlarımızı itirdik, şəhidlər verdik və çoxlu analar gözü yaşlı, bacılarımız qardaşsız və xanımlarımızsa həyat yoldaşını itirmək məcburiyyətində durumunda qaldı. Deməli, Azərbaycan anasının bugün gözləri yaşlıdır, qəlbi paramparçadır. Lakin biz zəfər çalmış dövlətin vətəndaşlarıyıq, biz zəfər çalmış ölkənin xanımlarıyıq və tarixi inkişafımıza nəzər salsaq, görərik ki, əslində Azərbaycan xanımı illərin sınağından məharətlə keçməyə bacarmışdır. Biz həmişə qalib gəlmişik və həmişə alnı açıq, üzü ağ və ayaqlarımızı yerə möhkəm basmağı bacaran bir xanımlar olmuşuq. Ona görə də xeyir və şərin qardaşlığı deyilən bir misal var bizim mentalitetimizdə və bu dəyərə hörmət edərək, bu dəyəri bir şüara çevirərək bugün Azərbaycan xanımı gözlərinin yaşını silməyə bacarmalıdır. Əks halda bizim şəhidlərimizin ruhu şad olmaz, bizim mübarizlərimizin, fəridlərimizin, bizim Xudayarlarımızın, Polad Həşimovlarımızın və digər oğullarımızın ruhu bizi bağışlamaz. Biz əks halda onlara xəyanət etmiş olarıq. Ona görə də hesab edirəm ki, bugün biz doğrudan da bayram etməliyik və xalqımızın tarixində baş verəcək bundan sonraki bütün hadisələrə də hörmətlə yanaşma bacarmalıyıq və onları dəyərləndirməliyik. Yoxsa bizdən sonraki nəsillərimiz biz analardan nəyisə götürə bilməz və yaxud biz şəhidlər verərək canını bu torpaq uğrunda sipər etmiş oğullarımızın bizə əmanət etdiklərini növbəti nəsillərə çatdıra bilmərik. Ona görə bir də təkrar edirəm, mən özümü də Azərbaycan qadınlarının da bayramını təbrik edirəm. Başımızı dik tutaq Azərbaycan anası. O şəhidlər hamımızın şəhidləridir. Bugün bütün Azərbaycan anaları şəhid analarıdır. Və mən şəhidlərimizin ruhu qarşısında baş əyirəm, Allahdan onlara rəhmət diləyirəm. Həmçinin Azərbaycan xanımlarına müxtəlif tarixi inkişafın bütün mərhələlərində onun ləyaqətinə, onun sədaqətinə yüksək qiymətlər, dəyərlər verilmişdir. Azərbaycan xanımının ləyaqəti ondadır ki, müharibə və belə deyək, vətən və övlad seçimi qarşısında qalanda o qəlbinə köz basıb, vətən sağ olsun deyərək övladını vətən üçün qurban etməyə bacaran anadır. Bax, budur Azərbaycan anasının ləyaqəti. Azərbaycan xanımına verilən dəyərlərdən ən yüksəyi isə hesab edirəm ki, Azərbaycançılıq məfkurəsinin banisi olan Ulu Öndər Heydər Əliyevin verdiyi dəyərdir. Ulu Öndər Azərbaycan qadını haqqında deyirdi. Azərbaycan qadını dövlətimizin, dövlətçiliyimizin və müstəqilliyimizin dayağıdır. Bu deməkdir ki, biz qadınlar varıqsa Azərbaycan dövlətçiliyi də var. Çünki Azərbaycan dövlətçiliyini quran, yaradan məhz bizim dünyaya gətirdiyimiz və bizim tərbiyələndirdiyimiz oğullardır. Azərbaycan dövlətinin banisinin xalqımıza verdiyi, Azərbaycan qadınlarına verdiyi bu dəyər
özünü həm də xanımlarımız üçün gender bərabərliyinin tanınmasında xarakteriz edir. Bəli, Ulu Öndərin apardığı mütərəqqi siyasətlərdən ən biri Azərbaycan xanımına gender bərabərliyinin tanınmasıdır. Biz əgər konstitusiyamızın müvafiq 25-ci maddəsinə nəzər salsaq görərik. Həmin maddədə bütün insanlara hüquq və bərabərlik tanınır, yəni hamı üçün qanunların bərabərliyi tanınır. Kişi və qadına isə eyni hüquqlar tanınır. Yəni, kişi və qadına eyni hüququn tanınması əslində Azərbaycan dövlətçiliyinin memarının apardığı elə bir siyasət idi ki, məhz bu addımdan sonra tezliklə Azərbaycan xanımları dövlətin və cəmiyyətin həyatına transformasiya edə bildilər və biz tezliklə dövlətin bütün strukturlarında, hətta aşağı pillələrdən ən yüksək pillələrə qədər özümüzü görməyə bacardıq. Onun apardığı bu siyasət həm də Heydər Əliyev siyasi kursunu davam etdirən cənab İlham Əliyevin də xanımlara verdiyi hörmətin və izzətin izzəti xarakterizə edir və bununla İlham Əliyev də bizim xanımlarımız üçün çox mütərəqqi addımlar atan siyasi xadimlərdən biridir. Məsələn, ölkənin ən böyük dövlət hakimiyyəti strukturunda ən böyük postlarından biri də vitse prezidentlik institutunun yaranması və bu vitse prezidentin məhz xanım, yəni zərif cinsi nümayəndəsinə tanınmasıdır. Yəni bizim konstitusiyamızın 103.1 maddəsində ölkəmizdə vitse prezidentlik institutu təsis edilmişdir və bu statusun məhz Azərbaycan xanımına, yəni ölkənin birinci xanımı Mehriban Əliyevaya tanınması bu əslində Azərbaycan qadınlarının bütövlükdə qələbəsidir. Çünki Mehriban xanım həm savadı, həm intellektuası, həm belə deyək insanpərvərliyi, humanistliyi və başlıca olaraq sədaqəti ilə Azərbaycan xanımları üçün xarakterik olan bütün keyfiyyətləri özündə ehtiva edə bilmişdir. Biz və bu xanıma, Mehriban xanıma göstərilən bu etimad üçün ölkə başçısına minnətdarlığımızı bildiririk və hesab edirik ki, bu bayaq vurğuladığım kimi bütün Azərbaycan xanımlarına göstərilən ən böyük etimaddır. Onu da qeyd etməliyik ki, görkəmli dövlət xadimi olan Mehriban xanımın özünün də apardığı strategiyanın əsas prioritet məsələlərindən biri bütövlükdə Azərbaycan xanımlarının cəmiyyət və dövlətin həyatına inteqrasiyasını təmin etməkdir. Mehriban xanım yüksək beynəlxalq kürsülərdə öz fikirlərini izah edərkən, bəyan edərkən onun həmişə ən başlıca apardığı fəaliyyətin, siyasi fəaliyyətin başlıca istiqamətlərindən biri də Azərbaycan xanımı dövlətin bütün mərhələlərində, dövlət hakimiyyətinin bütün mərhələlərində görmək və bütövlükdə Azərbaycan xanımına qarşı şiddətə və təcavüzə yox deməkdir. Bugün əslində inkişaf etmiş dünya ölkələrinin əksəriyyətində qadına qarşı şiddətə və təcavüzə yox deyilir. Və bizim ölkəmizdə də aparılan və Mehriban xanımın birbaşa özünün nəzarət etdiyi böyük kampaniyalar qadına şiddətə və təcavüzə yox deyil. Onun cəmiyyət həyatına transformasiyası üçün bütün imkanlardan və perspektivlərdən istifadə etməyə bacarır. Mən bugün bu fürsətdən istifadə edib bütün xalqıma, xalqımın xanımlarına, həmçinin həmkar xanımlarımıza, gənc qızlarımıza belə deyək, gənc qızlarımıza xoş sözlər demək istəyirəm və sizin hamınızı təbrik edirəm. Əziz Azərbaycan xanımları, mən hesab edirəm ki, biz xoşbəxt olmağa layiqik və biz bu həm bu bayramı, həm də bütün bayramları qeyd etməliyik. Bu bizim haqqımızdır və bir daha hamınızı təbrik edirəm. Diqqətinizə görə təşəkkür edirəm. Çox sağ olun Cəmalə müəllimə. İndi isə söz verilir. Müəllimə fənd biləsin müəllimi Səidə Quliyevə. Səidə müəlliməyə. Salam, hörmətli tədris iştirakçıları, dəyərli müəllimlərimiz, tələbələrimiz. Bugünkü, yəni sabah bizim 8 mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə bütün qadınlarımızı, analarımızı təbrik edirəm. İlk öncə olaraq çıxışımın əvvəlində 44 günlük vətən müharibəsində şəhid olmuş oğullarımızın analarının 8 martını təbrik edirəm. Səmim qəlbən onların əllərindən öpürəm. Çünki həmin anaların yetişdirdiyi övladlar bu vətən müharibəsində
Azərbaycanın adı yüksəklərə qaldırdı. Azərbaycan tarixində olan o qanlı səhifələrdən az da olsa belə deyək də xalqımızın intiqamını aldı. Azərbaycan qadınlarının, Azərbaycan analarının ən az da olsa ürəklərində sanki bir su sərmiş oldular. Bəli, biz həmin anaların acılarını dindirə bilmərik. Biz deyə bilmərik ki, həmin analar, övlad itirmiş analar, eləcə də əlil olmuş, bu müharibədə qazi olmuş oğullarımızın anaları həmin bu müharibədən sonra bu bayramı çox böyük canfəşanlıqla qeyd edir, xeyrimlə deyə bilmərik. Əlbəttə ki, bu qeyri-mümkün olan bir hadisədir. Amma yenə də mən bir ana olaraq, bir övlad olaraq həmin anaların qarşısında baş əyirəm və bilirəm ki, hər bir Azərbaycan qızı, hər bir Azərbaycan qadını da həmin anaların qarşısında baş əyir və həmin oğullarımızla, şəhid olan oğullarımızla fəxr edirlər. Bu bizim fəxrimizdir. Çünki onlar Azərbaycan adını, Azərbaycan tarixini daha da yüksəklərə qaldırdılar. Bu tarixlə əlaqədar olaraq, hörmətli Şah Murad müəllim, eləcə Kəmalə xanım, bu tarixin yaranması ilə bağlı bəzi fikirlərini bildirdilər və mən də əlaqə olaraq bir fikirlər bildirmək istəyirəm. Bu da vətənpərvəri hisslərlə bağlı olan bir məsələdir. Biz Clara Setkin ilə danışdıq. Clara Setkin 1857-ci ildəki hadisələrin, yəni 129 qadının New York'da qətlə getirilməsindən, yandırılmasından sonra olan bir hadisəni yenidən işıqlandırır. 1910-cu ildə 8 martın Dünya Qadınlar Günü qeyd olunması təklifini irəli sürülmüşdür və bu təklif daha sonra qəbul olunmuşdur. Beynəlxalq konvensiyalar da bunu bu gündə təsdiqlənməkdədir. Azərbaycan da əlbəttə ki, rəsmi şəkildə bunu qeyd edir və 1995-ci ildə Azərbaycan qadınlara qarşı hər hansı bir ayrı seçkin aradan qaldırılması naminə işlər görür və hətta heç bir şəkildə Azərbaycan qadınına ayrı seçkinin qoyulmasını qəbul etmir. Amma biz tarixə nəzər yetirsək, 1918-ci il 7 dekabr Azərbaycan parlamenti qurulduğu dönəmdə ilk dəfə olaraq şərqdə Azərbaycan qadınına parlamentdə seçmək və seçilmək hüququ vermişdir. O, bu bizim tariximizdir. Bunu da mütləq yadımızda saxlamalıyıq. Müasir dönəmimizdə Ulu Öndər Heydər Əliyevin dönəmində və Ali Başkomandanımız İlham Əliyevin də hakimiyyət dönəmində qadın azadlıqlarının, qadın hüquq və bərabərliyinin qorunması üçün tədbirlər görülmüşdür. Bugün biz həm Avropa Şurasının, həmçinin də Birləşmiş Millətlər Təşkilatının komissiyalarına tam olaraq üzvü bu hansı komissiyalardır? Qadınların hüquqlarının qorunması, qadın azadlıqlarının qorunması məsələsidir. Üçüncü günümüzdə əlbəttə ki, qadına verilən dəyər, qadına verilən hörmət çox yüksəkdir və bu bizim hökumətimizlə, hakimiyyətimizin siyasətlə bağlı bir məsələdir. Amma tarixən də Azərbaycan qadını hər zaman öz adından söz etdirməyi bacarmışdır. Azərbaycan qadınları öz ləyaqəti ilə, şərəfi ilə, qeyrəti ilə tariximizdə iz qoymuşlar. Biz tariximizə nəzər yetirsək, Tomrisimizi, biz Sara xatınımızı heç oxunda bilmərik. Bunlar bizim tariximizdir və bu anaların yetişdirdiyi övladlar Azərbaycan tarixində izlər qoymuşlar. Azərbaycanda olan bu tədbirlərdən əlavə mən Clara Setkindən əlavə bir məsələni danışmaq istəyirəm. Bayaq dedim ki, Clara Setkin vətənpərvərliklə bağlı bir məsələni də 8 martı qeyd etməyə fikirləşmişdir və belə bir hadisə də olduğu güman edilir. Belə ki, Bibliyada rəvayətlərə görə İradan əvvəl 480-ci ildə Əhməni imperatoru olan Xerix Babil aparılan müharibədən sonra Qüds-ü azad edir və öz torpağında, yəni Əhməni torpağında yaşayan yəhudilərin həmin Qüds-ə gedib Qüds-ə yaşanması üçün şərait yaradır. Amma yəhudilərin böyük bir qismi Əhməni torpağını tərk etmək istəmir, yəni hər bir Qüds-ə getmək istəmir, bunların arxayınçılığı olur və bu xəbəri Aman adlı sərkərdə Xerixə çatdırır və Xerix bundan qəzəblənərək bütün yəhudiləri, yəni Əhməni torpağında olan bütün yəhudiləri qətlə yetirilməsini əmr edir. Amma həmin dönəmdə heç kimin də bilmədiyi bir tarixi fakt var idi. Belki Xerxesin həyat yoldaşı Esfir əslən yəhudi idi və həmin o Esfirin səyi nəticəsində təsəvvür edin ki, bir dənə də olsun yəhudi qətlə yetirilmir, öldürülmür. Əksinə isə bunun təşəbbüskarı olan Aman öldürülür
Və həmin bu hadisə də rəvayətə görə 8 mart tarixində baş vermişdi və o gündən də həmin Yahudi təqvimdə əlbəttə ki, bu tarix dəyişir və Purim adı ilə tarixə düşmüşdür. Hətta həmin günü bugün belə Yahudilərdə Purim bayramı günü qeyd olunur və Purim bayramında da həmin Yahudilər Amanın qulağına işarət edən şirniyyatlar bişirirlər. Üçbucaq formasında şirniyyatlar bişirirlər və bu da həmin oradakı qadınların belə deyək də vətənpərvərliyi ilə bağlı olan bir məsələdir. Elə də 1857-ci ildəki New Yorkda 129 qadının qətlə getirilməsi dönəmində də həmin qadınlar öz hüquqlarının, azadlıqlarının bərpa edilməsini və orada demək olar ki, çörəyin, pulun olmasını arzuluyorlar. Burada çörək nədir uşaqlar? Çörək burada həmin ərazidə belə deyək də sağlam həyatın, rifah həyatın eləcə də qarın toxluğunu nümayiş etdirirdisə, pul isə əlbəttə ki, daha rahat həyat şəraitini göstərirdi. Və həmin dönəmdən bugünə qədər də bu məqsədlə dünya qadınlarının bir yerə toplaşması, dünya qadınlarının hüquqlarının qorunması ilə bağlı hər il tədbirlər keçirilir. Söz yox, analar günü də xüsus olaraq qeyd olunur və analar günü dünyada müxtəlif ölkələrdə, müxtəlif formada, müxtəlif vaxtlarda keçirilir. Məsələn, qardaş Türkiyədə may ayında, may ayının ikinci bazar günü hər zaman analar günü kimi də qeyd olunur. Amma 8 mart isə nəinki bizim ölkəmizdə, bütün dünya ölkələrində beynəlxalq qadınlar günü kimi də qeyd olunmaqdadır. Və bunun da tarixi rəsmi olaraq 1975-ci ildə BMT-nin Beynəlxalq Qadınlar Günü qeyd etməsi ilə başlamışdı. Və 1977-ci ildə isə BMT-nin ümumi qurultayında bütün 8 martı qadınların hüquqları və beynəlxalq sülh günü kimi də qeyd olunması haqqında fərman verilmişdir. Və bugünə qədər də bu tədbir keçirilməkdədir. Çıxışımın sonunda bir daha bütün qadınlarımızı, bütün analarımızı 8 mart Beynəlxalq Qadınlar Günü münasibətlə təbrik edirəm. Eşə bütün burada iştirak edən tələbələrimizi də, müəllim xanımlarımızı da təbrik edirəm. Və yenə də ən sonda yenə də şəhid analarımızın bir daha 8 martını təbrik edir. Onların əllərindən öpürəm. Çox sağ olun. Çox sağ olun Səidə müəllimə. Bədi istəyə keçməmişdən əvvəl kimin sözü var təbrik etmək üçün? Çıxış etmək istəyən var? Yoxsa müəllim, bir kəlmə olar, məlumat verək. Buyurun hakim müəllim. Buyurun hakim müəllim. İlk növbədə bu Beynəlxalq Qadınlar Günü münasibəti ilə zərif cinsin nümayəndələrini, analarımızı, bacılarımızı, şəhid analarını, bütün xalqımızın zərif cinsin nümayəndələrini səmim qəlbdə təbrik edirəm. Sözsüz ki, Azərbaycanda qadın siyasəti əsasları Heydər Əliyev tərəfindən qoyulmuşdur. Heydər Əliyev qadın şəxsiyyətinə böyük hörmətlə yanaşmışdır. Ulu öndər ölkə həyatının bütün sahələrində qadınlara xüsusi yer ayırırdı. Heç də təsadüfi deyil ki, 95-ci ildə Azərbaycan Respublikası qadınlara qarşı ayrı seçkiliyin bütün formalarının ləğv edilməsi haqqında beynəlxalq konvensiyaya qoşulmuş. 1998-ci ildə isə Şamurat müəllimin qeyd elədiyi kimi Azərbaycanda qadın problemləri üzrə dövlət komitəsi yaradılmışdır. Bu komitənin yaradılmasında əsas məqsəd qadınlarımızın hüquqlarının qorunmasında və ölkəmizin sosial-iqtisadi siyasi həyatında onların iştirakının artırılmasında rolunun genişləndirilməsi olmuşdur. Azərbaycan qadını, sözsüz ki, bugün Azərbaycan qadını Avropa qeyd olundu çıxışlarda, Avropa Şurası qadınlarla bağlı bürosunda təmsil olunmuşdur. BMT-nin qadın məsələləri üzrə komissiyasının tam hüquqlu üzvüdür. 2000-ci ildə sözsüz ki, Ulu Öndərin təşəbbüsü nəticəsində Azərbaycan Respublikasında qadın problemləri üzrə milli fəaliyyət proqramı da təsdiq edilmişdir. Bugün Ulu Öndər tərəfindən həyata keçirilən qadın siyasəti onun layiqli davamçısı Prezident İlham Əliyev tərəfindən qətiyyətlə davam etdirilir. Heç də təsadüfi deyil ki, ölkəmizdə gender siyasətinin gücləndirilməsi, qadınların cəmiyyətdə rolunu yüksəldilməsi istiqamətində bu ardıcıl tədbirlər həyata keçirilir. Bir də qeyd edirəm ki, heç də təsadüfi deyil ki, 2006-cı ildə
Milli Məclis Prezident İlham Əliyevin qanunvericilik təşəbbüsü əsasında gender bərabərliyinin təmin edilməsi haqqında Azərbaycan Respublikasının qanunu qəbul edib. Qanunda gender bərabərliyinin təmin edilməsi ilə bağlı dövlət siyasətinin əsas istiqamətləri və vəzifələri müəyyən edilmişdir. 2008-ci il sentyabrın 26-sında Bakıda Azərbaycan qadınlarının 3-cü qurultayı keçirilmiş, sözsüz ki, burada da qadın hərəkatının mövcud vəziyyəti təhlil edilmiş, gender siyasəti sahəsində qarşıda duran məsələlərə toxunulmuşdur. Bugün Azərbaycan qadını milli dövlət quruculuq prosesinin fəal iştirakçısına çevrilmiş, ölkəmizin sosial, iqtisadi, intellektual, mədəni potensialın artırılmasında öz töhfələrini verir. Çağdaş Azərbaycan qadını ana olmaqla yanaşı, həm də bacarıqlı siyasətçi, iş adamı, dövlət məmuru, xalqın inanıb səs verdiyi millət vəkildir. Bu fəallıq Azərbaycan qadının malik olduğu tarixi ənlərlə yanaşı, ölkəmizdə həyata keçirilən gender siyasətinin mahiyyətindən, qadınların cəmiyyətin tam hüquqlu üzvü kimi bütün imkanlardan bərabər istifadəsi üçün zəruri şəraitin yaradılmasından irəli gəlir. Bu bayram günündə sözsüz ki, bir daha zərif cinsin nümayəndələrini təbrik edir, onlara həyat sevinci, qadın xoşbəxtliyi, dövlətçiliyimizin möhkəmləndirilməsində, xüsusilə gənc nəslin vətənpərvərlik və milli ənənələrə uyğun tərbiyə olunması kimi mən deyərdim, nəcib fəaliyyətində uğurlar, tükənməz enerji arzu edirəm. Bu qədər. Çox sağ olun, Hakim müəllim. Çıxış etmək istəyən var başqa. Çıxış yoxdur. Deməli, indi isə söz keçək bələdiyyəyə. İndi isə söz verilir M710 qrupunun tələbəsi Türkan Əhmədova. Şahmurad müəllimin ana şeirini səsləndirəcək. Buyur Türkan. Salam, hörmətli tələbələrim. 8 mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə öz anamın simasında bütün anaları, bacıları, müəllimələrimizi, bir sözlə bütün qadınları səmimi qəlbdən təbrik edirəm. Və mənə verilmiş fürsətdən istifadə edərək müəllimələrimizə söyləmək istəyirəm ki, siz həm gözəl qadın, həm gözəl ana, həm də çox yaxşı müəlliməsiniz. Arzu edirəm ki, həyatınız daim sevinç hissi ilə dolsun. Hər gününüzdə əziz və dəyərli qalın. İndi isə zəhmətkeş, qayğıkeş və məğrur analarımız üçün Şahmurad Qaraqoyunludan ana şeirini səsləndirirəm. Ana, sənsiz inan, kökdən qopmuş budağam. İsmətim bu, qəm kədərlə ortağam. Odu sönmüş, közü sönmüş ocağam. Ocağına qurban olum, ay ana. Sənli günlər bir yazılı əsərdir. Kəlamların dilimizdə əzbərdir. Yediyimiz, içdiyimiz zəhərdir. O çağına qurban olum, ay ana. Vətənimiz qan gölündə boğuldu. El obamız öz yurdundan qovuldu. Tərən düşüb dörd tərəfə dağıldı. Bucağına qurban olum, ay ana. Şahmuradam, ham sanırlal məni. Elə bil ki, aparıbdı hal məni. Məzarda da qucağına al məni. Qucağına qurban olum, ay ana. Qucağına qurban olum, ay ana. Bir daha başda şəhid anaları olmaqla bütün analarımızı bu gözəl gün münasibəti ilə təbrik edirəm. Çox sağ olun. Çox sağ ol Türkan. İndi isə RT-111 qrupunun tələbəsi Şahanə Zeynalovaya söz verilir. Hörmətli müəllimlər və tələbələr, bugünkü 8 mart bayramı münasibəti ilə mən də hər birinizi təbrik edirəm. Hər birinizə, hər bir gününüzü bayram kimi xoşbəxt olmağınızı arzu edirəm.
Mən də şeirimə keçməzdən əvvəl 8 mart haqda bir qədər çıxış edib, daha sonra isə şeirimə keçmək istəyirəm. 8 mart Qadınlar Bayramı. Hər ilin bu günü bir çox ölkələrdə qadınlara həsr edilir. 8 mart bəzən çoxları düşünürlər ki, bu bayram da digər bayramlar kimi xoş təsadüflərin hesabına yaranmışdı. Əslində isə tarixə nəzər salsaq görərik ki, bu bayram heç də qadınların xoşbəxtliyinin romantizmin hesabına deyil. Əslində, əksinə, kədərin və onların haqları uğrunda etdiyi mübarizənin hesabına yaranmışdı. İlk dəfə 1857-ci il ABŞ-ın New York şəhərində tikiş və ayaqqabı fabrikinin qadınları nümayişə çıxırlar. Onlar sutkada 10 saatlik iş rejimi, işıqlı və rahat iş yeri və kişilərlə eyni miqdarda maaş almaq istəyirlər. Həmin dövrdə qadınlar sutkada 16 saat işləyir, bunun müqabilində isə qəpik quruş alırdılar. Qadınların nümayişini dayandırmaq üçün polis onlara hücum edir və fabrikin qapılarını bağlayır. Bu zaman fabrikdə yanğın başlayır və beləliklə çoxu qadın olmaqla 129 işçi fabrikdə yanaraq həyatını itirir. Onlar fabrikin qarşısında quraşdırılmış barikadalardan qaçıb canlarını qurtara bilmirlər. Beləliklə qadınların haqqı uğrunda etdikləri mübarizəyə qanla yekun vurulur. Bundan 50 il sonra Sosialist Partiyasının sədri olan Clara Setkin tekstil fabrikində həyatını itirmiş qadınların xatirəsinə görə 8 martı Qadınlar Bayramı üçün keçirilməsini təklif edir və beləliklə onun təklifi qəbul edilir. Bundan sonra 1911-ci ildə martın 19-unda ilk dəfə olaraq Avstriya, Danimarka, Almanya və İsveçrədə martın 19-u Qadınlar Günü kimi qeyd edilməyə başlanılır. 1917-ci ildə isə Rusiyalı qadınlar çörək və sülh şüarı ilə küçələrə çıxırlar və bu zaman 2-ci Nikolay devrilir, müvəqqəti hökumət isə qadınlara seçki hüququ verirlər. Bu tarix də 8 mart tarixinə təsadüf edir. Azərbaycanda isə Qadınlar Günü ilk dəfə 1917-ci ildə keçirilməyə başlamışdır. 1965-ci ildə isə keçmiş SSR-də Qadınlar Günü tətil günü kimi elan edilmişdi. 1975-ci ildə isə Dünya Qadınları üçün əhəmiyyətli gün hesab olunur. Çünki həmin il BMT Qadınlar Bayramını keçirmiş və qurumun ümumi qurultayında 8 mart qadın hüquqları və sülh günü olaraq qeyd edilmişdir. Bəli, qadınların hüquqları uğrunda apardıqları mübarizənin sonunda bu nəticəyə gəlmək olur ki, 8 mart bugün qadınlar bayramı hesab edilir. Əslində 8 martın bugün qadınlara hədiyə almaq bayramına çevrildiyini desək daha doğru olardı. Çünki əslində bu bayramın bu cür keçirilməsi onun əsl mahiyyətini itirir. Əgər bugün hər hansı ailədə qadının haqqı tapdalanırsa, az yaşlı qızların təhsil hüququndan məhrum edilirsə, onlara 8 martda alınan hədiyyələr xoşbəxt edə bilərmi? Məncə xeyir. Onlara öz hüquqlarını, haqlarını vermək daha dəyərli olardı. Əgər hələ də cəmiyyətdə qadınlar üstdən aşağı baxılırsa, qadının beyni quş beynidir deyə misalları çəkilirsə, onda bu bayramı keçirməyin nə mənası var? Ancaq biz tariximizə nəzər salsaq görərik ki, bu cür düşüncələr Azərbaycan tarixinə sonradan sırınmış düşüncələrdir. Qədim dastanlarımızdan olan Koroğlu dastanında hər zaman Nigar xanımın Koroğluya məsləhət verməsi, lazım gəldikdə isə onu danlamasını biz dastandan aydınca görə bilirik. Bəli, cəmiyyətin idarə olunmasında qadının rolu böyükdür. Bunu bu gün bütün sivil dünyası qəbul etmişdi. Bizim ölkəmizdə isə bu bir çox qərb sivilizasiyalarını qabaqlamışdır. Bir çox Avropa ölkələrinin qadınlarının seçki hüququndan məhrum olduğu bir vaxtda 1918-ci ildə Azərbaycanda qadınlara seçki hüququ verilmişdir. Hər zaman ölkəmiz qadınların hüquqlarının qorunması üçün, qadın ayrı seçkiliyinin aradan qaldırılması üçün bir çox konversiyalara qoşulmuşdur və şərqdə ilk dəfə gender bərabərliyini imzalamışdır. Bunun nəticəsidir ki, bugün artıq bizim ölkəmizdə də qadınlar da kişilərlə bərabər işləyib öz bacarıqlarını nümayiş etdirə bilirlər və hal-hazırda bir çox qurum və komitələrin sədrləri qadınlardır. Hər zaman hər kəsi öz ayağına gətirməyi bacaran qəhrəmanlar belə özləri öz aşiqlərinin arxasınca gediblər. Əslində bu onları özlərini sındırması, özlərini alçatması demək deyil. Əksinə, daha da özlərinin cəsarətli olduqlarını göstərməsidir. Çünki onlar bu hərəkətləri ilə haqqın, ədalətin və doğrunun arxasınca gediblər. Bəli,
Heydər Əliyev çıxışlarının birində səsləndirmişdi ki, kişinin xanımının sözündə qulaq asması, onun məsləhətini dinləməsi, ondan qorxması demək deyil, ona hörmət etməsidir. Çünki hər bir qadın şərəf və ləyaqəti ilə öz ailəsinin bütün ailələrdən daha yaxşı olmasını istəyir. Elə buna görə deyiblər ki, hər bir uğurlu kişinin arxasında ağıllı bir qadın dayanır. Əslində bu misalda da qadının adı arxada çəkilib. Amma qadının adı arxada deyil, kişi ilə yan-yana çəkilməlidir. Çünki qadın hər şeydən öncə anadır. Ana isə bu dünyada övladın xoşbəxtliyi və sağlamlığı üçün heç düşünmədən canını qurban etməyə hazır olan yeganə varlıqdır. Analar digər insanlardan fərqli olaraq uğur qazananda yanımızda olduqları kimi uğur qazanmadıqda da yanımızda olub dəstək olandır. Analar haqda o qədər xoş sözlər demək olar ki, fikirlər bitməz və tükənməz. Ancaq mən fikirlərimin qalan hissəsini şeirimdə səsləndirmək istərdim. Ana şeiri. Bugün martın 8-i, bugün sənin bayramın. Təbrikini qəbul et, sənə candan yananın. Həyatımın mənası, aynasısan sən ana. Mənə həyat bəxş edib, böyütdün yana-yana. Əzəl gündən varlığım, müqəddəsim sən mənim. Sən ey övlad yolunda, şam kimi əriyənim. Hansı varlıq qarşında? Baş əyməyib heyrətdən. Ana, bir az yaxın gəl, qoy öpüm gözlərindən. Uca tut ki başını, vüqar sənə yaraşır. Səni məğrur görəndə, sevincim həddən aşır. Ana, mənə layla çal, nəğmədi həzin-həzin. Ana, elə gül ki sən, bu dünya silkələnsin. Daim səni şad görüm. Qəm gözündən silinsin. Ana, bir də qəhqəh çək, yer kürrəsi titrəsin. Titrəsin, silkələnsin, məhvərindən titrəsin. Sən gül ki, asimandan qoy gülüm səpələnsin. Şeirim bu qədər və mən də bir daha bütün xanımları, kollektivimizdə olan qadın müəllimələr və tələbələr hər birinizi təbrik edirəm. Təşəkkür edirəm. Çox sağ ol Şəhanlar. İndi isə MŞ 110 qrupunun tələbəsi Röya Şərbətəliyə söz verilir. Şahmurad müəllimin Köçməyədi Kaş şeirini səsləndirəcək. Salam müəllimlər və tələbələr. 8 mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə keçirdiyimiz tədbirə xoş gəlmişsiniz. Başda şəhid anaları olmaqla bütün anaları, bütün dünya qadınlarını bu bayram münasibəti ilə təbrik edirəm. Şahmurad Qaraqoyunlu Köçməyədi Kaş. Ağır günlər görür yuxusuz gecə, ayları illəri ötür beləcə, zərifdir, incədir, kövrəkdir necə, qəlbində sevgi var, gözlərində yaş, dünyadan analar köçməyə idi kaş. Ana həyat verən xoş gələcəkdir, ana çiyinlərdə gəzən mələkdir, ana ucalıqdır, zirvədə təkdir, nə ayrılıq ola, nə qorxu təlaş, dünyadan analar köçməyə idi kaş. Ana möcüzədir, açılmaz sirdir, müqəddəs ocaqdır, sınanmış pirdir. İstəyi, arzusu, amalı birdir. Nə qırğın olaydı, nə dava savaş, dünyadan analar köçməyə idi kaş. Sevinç var, nəşə var ana gözündə, birlik, bərabərlik, şirin sözündə. Onun yanağında, onun üzündə, olmasın qırışlar, ağarmasın baş. Dünyadan anılar köçməyə idi kaş. Geçsin qara buludu, çəkilsin duman. Anasız yaşamaq yamanmış yaman. Anası dünyadan köç edən zaman. Şahmurad olaydı quruca bir daş. Dünyadan anılar köçməyə idi kaş. Dünyadan anılar köçməyə idi kaş. Bir daha bayramınız mübarək olsun. Çox sağ olun. İndi isə Xeyr 611 qrupunun tələbəsi Mehraliyevə Anabəyimə verilir söz. İlk öncə tədbirdə iştirak edən müəllim və tələbələri mən də salamlayıram. Başda anam və müəllimələrim olmaqla bütün qadınları 8 mart münasibəti ilə təbrik edirəm. Rəşid Məcid çiçəkdir qadın. Elə möcüzələr yaratmısan ki, elə dəqiqələr yaşatmısan ki, olmayıb heç onun yüzdə biri də nə mənim dünyamda, nə bu dünyada. Sən elə telləri qırıb getmisən,
Sən elə yaralar vurub getmisən. Təpəri yoxdur ki, dözüb dayansın nə mənim dünyamın, nə bu dünyanın. Qəfil gəlişinlə suç eləmisən. Sənsiz keçən ömrü puç eləmisən. Vurmayıb heç zaman belə qar yağış nə mənim dünyamı, nə bu dünyanı. Bilmədim, iblissən ya mələk qadın. Ətri gözəliyi çiçəkdir qadın. Bir də gəlməyəcək sənin tək qadın. Nə mənim dünyama, nə bu dünyaya. Təşəkkür edirəm. Sağ olun, bəyim. İncə PR 610 B qrupunun tələbəsi Həmzəliyevun Nurtaza söz verilir. Qadınlar şehrin səsləndirəcək. Nurtaz, səsi aç, yenidən başla. Səsin bağlıydı, yenidən başla, səsi aç. Üzürlü sayman. Salam əziz müəllimlər və tədbir iştirakçıları. Əziz xanım müəllimlərimiz, sizin Qadınlar Günü münasibəti ilə səmimi qəlbdən təbrik edirəm. Hər birinizə can sağlığı, alət səadəti və işlərinizdə uğurlar arzulayıram. Həyatınız hər zaman sevgi ilə dolu olsun. Arzu edirəm su qədər təmiz, həyat qədər canlı, çiçək qədər təravətli və gözəl olasınız. Bugün dünyanın qadınlar qarşısında baş əydiyi gündür. Hər kəs varlığı üçün sizə borcludur. 8 Mart bayramınız mübarək. Və Vasif Zöhrəboğlu qadın. Tanrımı söyləsəm, yenə az olar. Möcüzə kimidir, sehir kimidir. Qadın var ki, ona şeir yazılar. Qadın var ki, özü şeir kimidir. Qəlbinə toxunma, sən qədrini bil. Könüllər sevgisiz erkən solurmuş. Qadın gözəlliyi daş qaşla deyil. Qadın seviləndə gözəl olurmuş. Qadınlar tanrı tək qoy böyük olsun. Dünyanı güldürər üzü güləndə. Daş deyil əlində ağır yük olsun. Bir çiçək götür gəl evə gələndə. Gözləyərsən evə gec gəlsən əgər, gözünü bir qırpım yumacağı yox, bir az diqqət istər, sədaqət istər, bir ayrı diləyi umacağı yox, qoymayaq arzusu qalsın yarıda. Qadın həyat verir, həyat bitirir, nə yaxşı dünyaya qadınları da, nə yaxşı dünyaya qadın gətirir. Tanrımı söyləsəm, yenə az olar. Möcüzə kimidir, sehir kimidir. Qadın var ki, ona şeir yazılar. Qadın var ki, özü şeir kimidir. Başlar Nurtaz. İndi isə PR 611 qrupunun tələbəsi Xədicə Sadıqova söz verilir. Hər kəs salamlayıram. Bugün 8 Mart Beynəlxalq Qadınlar Günüdür. Və mən başda şəhid anaları olmaqla bütün qadınları təbrik edirəm. 8 Mart. Çərşənbəni yola saldıq. 8 Martdır gülür üzlər. Baxışlarda min məna var, qayğılıdır ala gözlər. Çiçəklər də sevincindən yerə göyə elə sığmır. Öpüş üçün qəribsəmiş, şirin sözlər dilə sığmır. Bir ömür də yaşadınız, şəvə saça dən saldınız. Qaralmasın şənsimanız, şöylə satsın çöhrəmizə. Bayramlarda bayramlaşın, damın tadın nəvazişin, qızıl güllə qucaqlaşın, sevən ürək min yaşasın. Ay analar, ay bacılar, çəkməyəsiz siz acılar. Qismətiniz xoş təbəssüm, bir də olsun xoş arzular. Kişilər bilin qədrini, duyun qönçə gül ətrini, əziz tutun məhəbbəti, qarşılayın 8 Martı, təkcə sevginin xətrinə. Təşəkkürlər. Sağ ol, Xədicə. İndi isə ERT 115 qrupunun tələbəsi Aytəz Mehdizadəyə söz verdi. Salam əziz müəllimlər və tələbələr. 8 Mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə başda şəhid anaları olmaqla bütün xanımları, qız tələbələri, xanım müəllimlərini təbrik edirəm. Bu günləri Anam Azərbaycanın mahnısını təqdim edirdi. Müzik
Mən sənə həmişə ana demişəm, ürkəkəyəm sizin bir nəfəsin yılır. İnan ki, dünyəl ürəymiqəm, əgər aramızda düşdə ayrılır. Anam mehribanım, Azərbaycanım, düşmərəm bir anda səndən ayrı mən. Sonsuz məhəbbətim, sözüm dastanım, yaranım əbədi məhəbbətindən. Xəzərin, göy gölün arasın kürün, eşitim qoparmaq olmaz sinəmdən. Neçənin həyatın, neçənin ömrün, sevinci fərəh bəzəysən sən. Anam mehribanım, Azərbaycanım, düşmərəm bir anda səndən ayrı mən. Sonsuz məhəbbətim, sözüm dastanım, yaranım əbədi məhəbbətindən. Sazında, neyində, incə tarında, qocanda, gəncində mənə əzizdir. Zərif hayatında, mahnılarında, yaşayan eşkimiz ürəyimizdir. Anam mehribanım, Azərbaycanım, düşmərəm bir anda səndən ayrı mən. Sonsuz məhəbbətim, sözüm dastanım, yaranıb əbədi məhəbbətindən. Bir daha bayram mübarək. Çox sağ ol Aytaz. Tələbələrdən, müəllimlərdən sözü var, yəni çıxış etmək istəyənlər varsa buyursunlar. Müəllim, Oktay müəllim, icazə versəydiniz mən də öz müəllimlərimi və tələbə yoldaşlarımı təbrik edərdim. Buyur Gülşən, buyur. Mən 310 Ergey qrupundan, 310 Ergey qrupundan və Reyvə Gülşən. Şeyim. Səkkiz mart, qadınlar bayramınız mübarək olsun. Sizlərə hədiyəmiz, güllər, çiçəklər. Bizim əziz xanımlar, əziz müəllimlər, tələbə yoldaşlarım, bayramınız mübarək. Həyatınız daim sevinçsi ilə dolsun. Hər gününüzdə əziz və dəyərli qalan, həmişə xoşbəxt ömür yaşayın. Söhnənizdə hər zaman təbəssüm görək. Məhəbbət qəlbinizdən, təbəssüm üzünüzdən, sevinç gözlərinizdən əsir olmasın. Əziz qadınlar, 8 mart qadınlar bayramınız mübarək olsun. Cəmran müəllim, buyurun. Bəli. Hörmətli müəllimlər, əziz tələbələr, bu il öbür illərə baxanda biz bayramı başqa ab-hava ilə qeyd edirik. Çünki bu il Azərbaycan xalqı başda Ali Baş Komandan olmaqla zəfər ilidir bizim üçün. Yəni, biz mübariz bir xalqıq. Biz torpaqlarımızı qaytardıq. Və buyurdular müəllimlər, biz o analar dünyaya gətirən şücayətli oğulların sayəsində 3000-ə yaxın ərənlərin sayəsində namusumuzu qaytardıq, qeyrətimizi qaytardıq, qürurumuzu qaytardıq və cənnət məkan musiqi beşiyimiz Şuşanı qaytardıq. Çünki biz bu 33 ildə biz Xocalı soyqırımını yaşadıq.
ne kadar analar itirik, ne kadar bacılar itirik, ne kadar körpə uşaqlar, kızlar itirik. Bəli, bugün onların ruhu da bizi bağışladı. Bugün onların ruhu da şad oldu. Ve bu müharibədə, bu vətən savaşında, bu Qarabağın azad olunmaz savaşında biz ərənlər itirik. Bəli, bir cəhətdən onların anası fəxr, fəxarət, şərəfət hissi duymalıdır. Hiss edirik, bəli, cismən onlar yoxdursalar da o şəhidlər, şəhidlər ölməzdir. Şəhidlər uca bir zirvədir, əl çatmaz zirvədir. O şəhidlər milyonların qəlbinə köçdü, yaşayacaqlar. Neçə ki bu dövlət, neçə ki bu dünya var, o şəhidlər də var. Bəli, bu analar əlbəttə ki, bayramı yüksək əhval-ruhiyyədə keçirmir, başa düşürük. O analara biz minnətdar borcuyuq, anaların əllərindən öpürük, anaların dərdinə şərik oluruq. O şəhidlər onların deyil, o şəhidlər bütün Azərbaycan, bütün Türk dünyasının şəhidləridir. Biz o qədər yanırıq, bəli. Onların bayramını təbrik edirəm, onların əllərindən öpürəm. O qazi analarını təbrik edirəm əllərindən. Nə qədər bizə oğullarımız qazi oldu, vətən yolunda qazi oldu, bəli. Ona görə bir daha mən bu bayram münasibəti ilə hər bir kəsi təbrik edirəm. Zəhməti olan Oxtay müəllim, başda siz olmaqla, sənin xanımının, kızın, sənin çox əməyin var. Bu bayramın belə möhtəşəm keçməyində bizim bu fidan balalarımızın bu bayrama verdiyi tövsiyələrə mən şəxsən şükür duyuram. Bax, belə tələbələrimiz var. Estafet gələcək, estafeti biz gözəl əllərə verdik. Çox təşəkkür deyirəm bizim bu fidan balalarımıza çıxışlarınla, danışıqlarınla, bilirsən, bəli. Bunlar bugün pöhrə biz təşmilləşirlər. Eşq olsun deyirəm. Bunların da bayramını təbrik edirəm. Və bir şey deyim ki, Oxtay müəllim, Ağın müəllimlər də bilər. Torpaq, bilirsiniz, analarını yaparır qoyunlar. Çünki torpağın hərisdir. Ona görə torpaq anaları qucağına aparır ki, torpağın da anası olsun. Bəli. Mən heç bir evlada heç bir ailə arzulamıram ki, anasını çiğnində son mərcəsə. Mən bunu arzulamıram. Qoy analar yaşasın. Qoy analar ölməsin. Qoy ölməsin. Yetə ki, bu dünya var, analar yaşasın. Dünyadan analar köşməsin. Bir daha. Qalleci rəhbəri yadır. Hər birimizin. Təbrik edirəm, analar, qızlar, can sağlığı, firavan həyat arzuyla, gələcək işlərimizdə sizə uğurlar arzuyuruz. Çox sağ olun, bununla da iclasımız yekunlaşdı. Buyurun. Sağ olun, Şəhmurad müəllim. Mən də bir daha xanımlarınızı təbrik edirəm. Tədbir iştirakçı sağ olsunlar ki, tədbirdə iştirak etdilər. Sağ olun. Çox sağ olun. Çox sağ olun.